Rahat və təhlükəsiz yaşamaq sağlam gələcəyə atılan uğurlu addımdır. Avropa standartlarına uyğun 16 mərtəbəli, 10 girişli, 7500 kvadrat metr həyət yanı sahəyə malik olan yaşayış kompleksi. Gözəllik və komfort EvroStroy Park yaşayış kompleksinin başlıca üstünlükləridir. Avtomobilsiz qapalı daxili həyət, müasir üslubla yaşıllaşdırılmış həyət yanı ərazi, uşaqlar üçün oyun meydançaları, uşaq bağçası, aktiv həyatı sevən sakinlər üçün fitness trenajor zalları, 3 mərtəbəli yeraltı qaraj. EvroStroy Park, rahatlığın məkanı. Ünvanımız Elmlər Akademiyası metro stansiyasının yanı.